Bu saxta pasportu hardan alırlar? Həmən dövlətin xəstəxanalarına və onun tibb işçilərinə. Deməli, Təbib və Səhiyyə Nazirliyi ümumilikdə bu sahədə təşkilatçılığında kifayət qədər problemlər var və bu saxta pasportun yayılması da elə bu tədbirin yerdəki orqanlarından çıxır. Bu sözləri Kanal 13 müsahibəsində D18 hərəkətinin sədri Ruslan İzzətli deyib. Hökumət legitim deyil və kifayət qədər problemləri var. Statistika göstərir ki, vaksinasiya prosesi deyilən rəqəmlərə əks etdirilir. Kifayət qədər saxta bir rəqəmlər var və əlavə olaraq burada saxta pasport satmaq var. Pasportu nəsiz ilə mən satmıram. Bunu dövlətin yerdəki qurumlara satır. Ruslan İzzətli həftə sonları ictimai nəqliyyatın məhdudlaşdırmasının əleyhinə olduğunu bildirib. Pandemiyanın iqtisadiyyata vurduğu ziyan və işsizliyin yüksək səviyyədə olduğu bir dönəmdə hər kəsin taksi xidmətindən istifadə etmək imkanı yoxdur və yaxud hər kəsin şəxsi maşını yoxdur ki, istifadə edə bilsin. Sən pandemiya şərtlərinə əməl edəcək formada ictimai nəqliyyatın fəaliyyətinə şərait yarada bilərsən ki, insanlar həftə sonları kimsə yaxınını ziyarət etmək istəyir, kimsə arası getmək istəyir, kimsə alış-veriş etmək istəyir, həftə sonunda işləyən insana daha çox həftə sonunda salır bu işlərini və sən bunu hərəkət traktoriyasını məhdudlaşdıra bilmərsən və konstitusiyada hər kəsin sərbəst hərəkət etmə hüququ var və konstitusiyanın ona verdiyi hüququ hansısa qurum qarşılaya bilməz və bu kimi addımlar hökumətin yaratma siyasətini göstərir.